Baş naziri Əli Əsədov, Şuşanın azadlığı uğrunda aparılmış döyüşlərin fəal iştirakçısı Tehran Mənsimova lüks avtomobil hədiyyə edib. Əli Əsədov Tehran Mənsimova son model Lexus markalı bahalı maşın bağışlayıb. Baş nazir bu addımı Tehran Mənsimovun 2-ci Qarabağ döyüşlərində göstərdiyi şücaətinə görə atıb. Qeyd edək ki, Polkovnik Tehran Mənsimov Naxçıvan Əlahiddə Ümumqoşun Ordusunun döyüş hazırlığı və tədris idarəsinin rəisi vəzifəsindən azad olunaraq Azərbaycan Respublikası Prezidentinin təhlükəsizlik xidmətində fəaliyyətə başlayıb. O, Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə 2005-ci ildə igidliyə görə, 2017-ci ildə vətən uğrunda, 2020-ci ildə Şuşanın azad olunmasına görə, 2021-ci ildə isə Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Həmçinin vətən müharibəsindəki qəhrəmanlığına görə, 2020-ci ildə ona ölkə başçısının sərəncamı ilə Azərbaycan Bayrağı ordeni verilib.